26 mart tarixində Bakı Birlik Təşkilatının üzvləri və Vətəndaş Cəmiyyətinin fəal üzvləri ilə bir toplantı keçirildi. Toplantı həm Novruz bayramı münasibəti ilə təşkilat üzvlərini və ictimai fəalları bir araya toplayıb bayramı qeyd etmək, həmçinin də bugün cəmiyyətimizdə hər bir fərdi narahat edən, əl-əl xüsusda təşkilatlanma istiqamətində bir çox məsələləri müzakirə etmək və həmçinin fəalların və təşkilat üzvlərinin təşkilatlanmanın keyfiyyət və kəmiyyət baxımından inkişafı üçün təkliflərini dinləmək idi. Görüşdə bir çox faydalı fikirlər səsləndirildi və media dəstəyinə görə də təşkilat adından KİMTV rəhbərliyinə təşəkkür edirik. Görüşdə səsləndirilən bir neçə maraqlı fikri və təklifi sizin də nəzərinizə çatdırırıq. Ən maraqlı fikirlərdən biri birliyə nail olmaq üçün fərdlərin öz təkəbbürünü bir kənara qoymasının vacibliyi xüsusilə vurğulandı. Mənəm-mənəmçilik, hər kəsin lider olmaq arzusu əslində birlik əvəzinə parçalanma və ixtilaf gətirir. Digər maraqlı təklif isə kənd səviyyəsində Bakı Birlik Təşkilatının özəklərinin yaradılması və irəlidə onların genişləndirilməsi barəsində oldu. Əlbəttə, ölkə səviyyəsində bir təşkilat qurmaq istəyiriksə, mütləq səviyyədə kənd və məhlə səviyyəsində təşkilatlanmadan başlamalıyıq. Bu, hər birimizin yaxşı bildiyi, lakin unutduğumuz bir həqiqətdir. Bu işdə hər kəs məsuliyyəti öz üzərinə götürməli və xalqa, vətənə və dövlətə xidmət istiqamətində fəaliyyət göstərməlidir. Görüşdə növbəti maraqlı bir təklif isə, irəlidəki fəaliyyətimizdə insanlara problemlərdən danışmaqdansa daha çox bu problemlərin həlli istiqamətində təkliflər barəsində danışmaq oldu. Bu təkliflər təkcə cəmiyyətimizə yox, həmçinin də hakimiyyətə ünvanlanmalıdır. Zatən insanlara problemləri danışmağın heç bir faydası yoxdur. Çünki insanlar ölkədəki sosial və iqtisadi durumun nə gündə və nə formada olmasını mətbəxlərindəki soyuducularının qapısını açmaqla özləri görürlər. Və bir çox halda evlər, ailələr hətta qaz pulu belə tapmadığına görə gödəkçələrdə və paltolarda yatmalı olurlar. Belə bir çətin durumu əgər insanlar öz ruhlarında hiss edirlərsə, onlara əlavə hansı sözə ehtiyac var? Bunun üçünsə həm efirlərdə, müsahibələrimizdə, həmçinin də yazdığımız məqalələrdə daha çox insanlara ali dəyərlər, istər ədalət, istər sosial rifah və s. kimi dəyərlər barəsində daha çox məlumat vermək və marifləndirmək işə aparmağı razılaşdırdıq. Və toplantıda əlbəttə ki, axsaqqallar da yer alırdı. Axı, gənc nəsli üçün axsaqqalın məsləhəti, onların göstərdiyi yol daha rahat olur. Elə məhz buna görə də görüşümüzdə iştirak edən axsaqqallardan bu istiqamətdə gənc nəsilə daha çox örnək ola biləcək faydalı məsləhətlər verilməsini xahiş etdik. Sağ olsunlar, təşkilatın özəyində səmimiyyətin, ədalətin və əlbəttə ki, bir komanda işinin, komanda ruhunun vacibliyi və zərurəti haqqından öz dəyərli məsləhətlərini verdilər. Gənclər isə səmimi şəkildə öz növbələrində mövcud problemlərlə mübarizə haqqında danışmaqdansa daha çox əməli işə keçmək barəsində təklif verdilər. Və çox cəsarətlə bugün cəmiyyətimizdə onları narahat eləyən narkomaniya, işsizlik və hədsiz surətdə artan poz qazan tipli lotereyaların
artmasının narahatçılığını dilə gətirdilər. Əlbəttə, gəncliyin bu cür qayğılı şəkildə təfəkkür etməsi və problemlərini dilə gətirməsi insanlara yalnız iftixar gətirə bilər. Ən maraqlı təklif isə hər kəsin öz üzərinə təşkilatlanma istiqamətində bir öhdəçilik götürməsi və növbəti görüşdə həmin öhdəçiliyə əsasən hesabat verməsi təklifi oldu. Əlbəttə, təşkilatlanma çox məsuliyyətli bir işdir və hər kəs vətəni, xalqı və dövləti üçün xidmət etmək istəyən hər kəs məsuliyyəti öz üzərinə götürməlidir. Ümid edirik ki, bizim izləyicilərimiz də, təşkilat üzvlərimiz də və digər ictimai fəallar da bu məsuliyyəti öz üzərinə götürərək öhdəliklərini yerinə yetirəcəklər. Bu görüş barəsində geniş reportajı Kim TV kanalından izləyə bilərsiniz.